Prezident İlham Əliyev Rusiya Federasiyasının xarici işlər naziri Sergey Lavrovu qəbul edib. Hörmətli Sergey Viktoroviç, hörmətli nümayəndə heyətinin üzvləri, sizi Azərbaycanda salamlamağa şadam. Sizi yenidən görməyimə şadam. Şadam ki, ölkəmizə bu cür böyük nümayəndə heyəti ilə gəlirsiniz. Nümayəndə heyətinin tərkibi özlüyündə bu günkü müzakirələrin gündəliyini əks etdirir. Bütövlükdə Bizim münasibətlərimizin gündəliyi yetərcə genişdir, bütün sahələri əhatə edir. Lakin bu gün təbii ki, biz ilk növbədə Rusiya prezidenti, Azərbaycan prezidenti və Ermənistanın baş naziri tərəfindən imzalanmış üçtərəfli bəyanatın implementasiyası ilə bağlı məsələlər, həmçinin regionda təhlükəsizlik tədbirlərinin möhkəmləndirilməsi məsələləri barədə danışacağıq. Regionda yeni, çox ümidverici şərait yaranıb. Əminəm ki, müsbət meyllər daha da artacaq. Hər halda Azərbaycan buna hazırdır və biz bu gün regionun inkişafı barədə düşündüklərimizi ətraflı müzakirə edəcəyik. Əlbəttə, üçtərəfli bəyanat bizim regionda möhkəm və uzunmüddətli sülhün bərqərar olması işində mühüm addımdır. Rusiya Federasiyasının prezidenti Vladimir Vladimirovic Putin'in şəxsi rolunu xüsusi qeyd etmək istərdim. O razılaşmanın mətninin hazırlanmasına çox fəal, səmərəli iştirak edib və bu razılaşmanın uğurla reallaşması faktı çox cəhətdən, məs bu mətnin altında Rusiya Federasiyası prezidentinin də imzasının olmasından asılıdır. Regionda təhlükəsizlik tədbirlərini möhkəmlənməsi işində Türkiyə prezidenti cənab Rəcəb Tayip Ərdoğanın oynadığı mühüm rolu da qeyd etmək istərdim. Düşünürəm ki, bütövlükdə həm sülh məramlı missiya baxımından, həm də regionda uzunmüddətli əməkdaşlıq baxımından tərəfdaşlığın formatı bu gün yeni xüsusiyyətlər kəsb etdirir. Mənim fikrimcə bu region ölkələrinin əsas mənafiətlərini uyğundu. Çünki bizim region ölkələri təbii ki, təhlükəsizliyin möhkəmlənməsi məsələlərində də əsas rol oynamalıdır. Üçtərəfli bəyanatlar ərziləşdirilmiş məqamlar onu göstərir ki, xoşməram və konstruktiv yanaşma olduqda əvvəllər həll edilməz hesab olunan məsələləri həll etmək olar. Sizinlə biz nizamlama prosesinin bütün perpetiyalarını yaxşı bilirik, lakin şadam ki, həm Azərbaycan xalqına, həm də Ermənistan xalqına sülh şəraitində yaşamağa müharibənin vurduğu yaraları sağaltmağa çalışmağa, gələcək barədə, birgə gələcək barədə bizim üçün, qonşularımız üçün təhlükəsiz gələcək barədə düşünməyə çalışmağa imkan verəcək və bununla da regionumuzda təhlükəsizliyin möhkəmlənməsi işində töhfə verəcək qərarlara nail ola bilmişik. Biz həm də ona görə şadıq ki, bəyanatın bəndlərinin hazırlanmasına birbaşa iştirak etməyən Minsk qrupunun digər üzvləri gecə olsa bəyanatın mətninə öz münasibətlərini, müsbət münasibətlərini bildiriblər. Əlbəttə Biz haqlı olaraq onlardan daha operativ reaksiya gözləyirdik, lakin görünür, onların öz mövqelərini hazırlamağa imkan verməyən müəyyən amillər olub. Amma necə deyirlər, heç vaxt olmamaqdansa gec olmaq yaxşıdır. Mən bilirəm ki, Moskvada ADAT-ın Minsk qrupunun nümayəndələrinin görüşü keçirilib. Güman edirəm ki, onların bu bəyanata müsbət yanaşması də tərcislə tədbirlərin möhkəmlənməsi və uzunmüddətli sülhün bərqərar olması işində mühüm rol oynayacaq. Onu da qeyd etmək istərdim ki, Rusiya Federasiyasının prezidentinin mövqeyinə tamamilə şərikəm. O bəyan edib ki, bundan sonra Dağlıq Qarabağ münaqişəsi söz birləşməsini daha eşitməyəcəyini ümid edir. Mən də bunu daha eşitməyəcəmə ümid edirəm. Ümid edirəm ki, Dağlıq Qarabağ barədə danışanda yalnız inkişafla müharibənin nəticələrinin aradan qaldırılması və vaxt ilə öz aralarında düşmənçilik etmiş ölkələrin barışması ilə bağlı xəbərlər eşidəcəyik. Bir daha xoş gəlmisiniz. Sizin gəlişinizə həmişə şadıq. Bu gün konstruktiv işləyəcəyimizə ümid edirik. Еще раз добро пожаловать, всегда вам рады, надеемся на конструктивную работу сегодня. Çox sağ olun, hörmətli İlham Heydər oğlu. İlk növbədə sizə Rusiya Federasiyası prezidentinin ən səmimi salamlarını çatdırıram. Biz bura idarələr arası nümayəndə heyəti ilə gəlmişik. Onun sizinlə razılaşdığı kimi, bizim bu səfərimiz kifayət qədər qısa müddətdə həyata keçirilməli. Bu, bizim Rusiya Federasiyasının prezidentinin 9 noyabr tarixli razılaşmaların reallaşdırılması üzrə səyləri fəal dəstəkləmək və eyni zamanda Azərbaycan Respublikası ilə bizim həftəaşlığımızın xüsusi strateji xarakterini vurğulamaq niyyətini əks ettirir. Bu gün burada bizim qarşılıqlı fəaliyyətimizin bütün istiqamətləri üzrə həmkarlarımızla aparılacaq söhbətlər əlbəttə iki tərəfli münasibətlərin xalqlarımızın rifahı naminə inkişaf etməsinə və çiçəklənməsinə yönələcək. Biz Azərbaycanın 9 noyabr tarixli bəyanatını dəstəkləyən mövqeyini yüksək qiymətləndiririk. Hörmətli İlham Heydər oğlu, siz dediyiniz kimi, bu razılaşmanı heç də hamı dərhal qəbul etmədi onun nəticə baxımından. Qan tökülməsinə son qoyulması, din-şəyyata, bərpa proseslərinin nizamlanmasına keçid, humanitar problemlərin həlli baxımından deyil, geosiyasi oyunlar prizmasından interpretasiya etməyə çalışdılar. Buisa əlbəttə müasir dünyanın tələblərinə uyğun deyil. Biz xüsusilə əhəmiyyət veririk ki, Azərbaycan prezidenti hörmətli İlham Heydər oğlu bu regionda barışıq məsələsini daim vurğulayır. Təbii qətəminiki, əgər həqiqətən kənardan gətirilən hansısa maraqlar barədə deyil, insanlar barədə düşünsək, bütün gələcək işlərin mənası bundan ibarətdir. Biz Azərbaycanlı həmkarlarımızla birlikdə Erməni tərəfin də iştiraki ilə sülhməramlarımız vasitəsilə əvvəlki yerlərinə qayıdan insanların mənafəəyinin naminə humanitar məsələlərin həllinin konkret yollarını fəal sürətlə razılaşdırırıq hora mülki infrastrukturun yaradılması, iqtisadi və nəqliyyat kommunikasiyalarının açılması üçün bütün zəruri işlərin nizamlamaası və əlbəttə beynəlxalq təşkilatların Qırmızı Xaç komitəsinin, BMT-nin qaşğınlar, ərzaq məsələləri, uşaqların problemləri üzrə strukturlarının, bu qədim regionda mədəni, dini irsin qorunub saxlanılması məsələləri ilə daha fəal məşğul olmalı olan UNESCO-nun cəlb edilməsi daxildir. Şübhəsiz biz ümid edirik ki, Rusiya ilə birlikdə uzun illər boyu siyasi prosesə rəhbərlik edən ATİM Minsk qrupunun həmsədrləri 9 noyabr tarixli razılaşmalar nəzərə alınmaqla və onların əsasında bu məsələlərin həllinə qoşulacaqlar. Dəfələrlə sizin də vurğuladığınız Prezident Putinin də dediyi kimi, bu işlər həmişə ATƏT-in Minsk qrupunun fəaliyyətinin əsasını təşkil edən prinsiplər məcrasında gedir. Biz uslovuna, təkrarlamadan bir dəfə vurğuladı Prezident Putin ataqovul, gedir vrus tex prinsiplər, qorə vsegda lejali v osnove deyə Minsk qrupu. Aldar. Prezident Ilham Əliyev Rusiya dövlətinin başçısı Vladimir Putinin salamlarına görə minnətdarlığını bildirib, onun da salamlarını Rusiya prezidentinə çatdırmaq xahiş edib.